Salam dostlar, xoş gördük hər birinizi. Əgər xatırlayırsınızsa, təxmini bir həftə əvvəl As Baxışı Facebook səhifəsində, həmçinin başqa Facebook səhifələrində Mübariz filmi haqqında bir trailer yayımlandı. Mən hətta... Abaskulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. İlkin mərhələdə düşündüm ki, bu film artıq hazırdır və 2018-ci ildə kinoteatrlarda yayımlanacaq. Lakin sonradan məlum oldu ki, bu film hələ çəkilməyib və hazırlama mərhələsindədir. Sadəcə olaraq bu PR məqsədi ilə hazırlanmış video idi. Bu gün isə filmin yaradılmasında əmək olacaq şəxslər pres konferans keçirirlər və bir neçə dəqiqə sonra konferans başlayacaq və konferansdan maraqlı görüntülər və məlumatları öyrənib sizlərlə paylaşacaq. Artıq Mübariz filmi ilə bağlı ilk pres konferans başa çatdı və hələ ki dəqiq məlum olan məlumatlar bunlardır ki, film Türkiyənin İST yapımı tərəfindən ərsəyə gətirilir və filmin bütün hüquqları və patenti Türkiyə şirkətinə aiddir. Filmin əsas hissələri Azərbaycanda çəkilməyi nəzərdə tutulur. Filmin yaradıcı heyəti bunu da açıqladı ki, bu filmlə bağlı Müdafiə Nazirliyi həmçinin Mədəniyyət Nazirlikləri ilə görüşlər keçirilib və onlar tərəfindən də filmin çəkilməsində dəstək gözlənilir. İrəlidəki ayda, may ayında Türkiyədən də nümayəndələr Azərbaycana gələcəklər və filmin ssenarist Azərbaycanlı və Türkiyəli ssenaristlərinin birgə əməkdaşlığı olacaq. Həmçinin Mübariz İbrahimovun ailəsi ilə də görüşlər keçiriləcək və onlardan da Mübariz haqqında müəyyən informasiyalar alınacaq. Filmin hüquq sahibləri bildirdilər ki, növbəti ayda filmlə bağlı bir teaser də paylaşılacaq və onu da vurğuladılar ki, filmin özü bu teaser və trailerdə göstərilən kadrlardan qat-qat keyfiyyətli əsər gətirilməsi nəzərdə tutulur. As baxışı olaraq biz də öz tərəfimizdən Azərbaycan milli qəhrəmanı şəhid Mübariz İbrahimov haqqında çəkiləcək filmin bütün yaradıcı heyətinə uğurlar arzulayırıq. Özünüzə yaxşı baxın, hələlik.